Nə anam var, nə atam var, köməyim yoxdur, özüm də xəstəyəm, iynə dərmanımı ala bilmirəm. Heç hardan gəlirim yoxdur. Xahiş edirəm ki, onu da nəzərə alasınız ki, mənim oğlumu da amisa salasınız. Kanalımıza müraciət edən Mingəçevir şəhəri Vaqonlar qəsəbəsində yaşayan Yusifova Firəngiz Cahangir qızı, dövlət başçısından və birinci vitse prezidentdən oğlunun əfvə düşməsini xahiş edir. Firəngiz xanım qeyd edir ki, onun evladı qız qaçırdığı üçün həbs edilib. O, oğlunun ona baxan tək şəxs olduğunu, iqtisadi vəziyyətinin aşağı olmasını bildirir. Mənim qardaşım Yusufa İlman Cahangir oğlu 1-ci müharibədə şəhid olub. Mən də bir şəhid bacısı kimi, mən də Mingəçevir şəhərində yaşayıram, Vaqonlar qəsəbəsində. Mənim oğlum qız qaçırmadan həbs olunub. Yerimə xanım, sizə müraciət edirəm, mənə köməklik göstərəsiniz, bir şəhid bacısı kimi. Bu, Heydər Əliyevin, prezidentimizin 100 ili şeyinlə anıça salasınız mənim oğluma. Sizə bir nə anam var, nə atam var, köməyim yoxdur, özüm də xəstəyəm, iynə dərmanımı ala bilmirəm, heç hardan gəlirim yoxdur. Xahiş edirəm ki, onu da nəzərə alasınız ki, mənim oğlumu da anıça salasınız, Heydər Əliyevin 100 iliyinə, anısinə. Xahiş edirəm ki, sizə açıq tərəcə bir ana kimi müraciət edirəm. Mənə köməkli göstərir, o amnisə mənim balamda salasız. Mənə heç ardan gəlirim yox, baxımım yox. Yəni, bir xəstəyəm. Yəni, atası da yoxdur, atası rəhmətə gedib. Meyriman xanım, bir ana kimi, bir şəhət bacısı kimi sizə müraciət edirəm. Bu, yaşadığım yerdə burada. Bu gördüyüm evdir. Yəni, burada bu balaca otaqda yaşayıram. Xahiş edirəm ki, o şeyə də, amnistiyə də mənim balamı salasınız, nəzər alarsınız, bir şəhid bazısı kimi.